Əsl Qarabağ Şuşa məscidi bu olub. Qədimi məşhur Şuşa məscidi budur. Minaranın biri düşüb, inşallah təmir eləyəcək. İranlıları o birisi bayaq çəkdiyim o İran məscididir. Bunun kopyasıdır. Çəkib və bunu tarixdən silmək üçün. Bunu tarixdən silmək üçün göy İran məscidi olub. Halbuki bu bizim məsciddir. Bütün üstündə əl işləmələri hamısı düşüb. Bura çox qədim olub, çox qədim məscid olub. 1800 neçənci ilin məscididir. Səhv edirəm 1883-cü il Şəddadilər dövründə səhv edirəm. Mən tarixçi deyiləm, amma təxmin elə yadıma gəlir. Bu həm məscidin qalıqları söküblər. Söküblər, divarlar qəşəng. Bunlar gör neçə əsrin divarlarıdır, necə də möhkəm qalıb. Deyilənə görə ha yumurtanın sarısı ilə nə nəsə tikilib bunlar. Çox sərtdir ha. Hamısı da qaya daşıdır. Hamısı qaya daşıdır. Yer gəlmişkən bu məsciddə ilk azan oxuyan müharibədən sonra bizim hərbi hissədəndir. Nefsalı olan var idi. Əmr olacaq, bu da yenə Azərbaycanlılar. Yenə burada azan oxunacaq inşallah, da bir şey qalmayıb. Mən malımı tapdım. Deyil ki, sənin velosipedin bura bax. Malımı tapdım. Özən ətəli, o əlasına rolozu da hər şey təkər dəyişir. Sür oralarda. Qədim məsciddə, həqiqə çox qədim. Bunun içində necə girək, Acik? Komutan, bura necə girək? Tamam. Qabaqdan yeri var. Bismillahirrahmanirrahim. Bu Neftçalanı gətirərdik yeri. Oxuyum da mən? Birazdan oxuyum. Bura məscidin həyət hissəsidir. Qədim olub, görsən burada dəstəmaz almaq üçün yerər olub. Amma dağılıb. Buralarda ot bitib, kol bitib. Azərbaycan bayrağını da şanlı ordumuz məscidin girişinə sancıb. Ki, bura Azərbaycan məsciddir. Qədim Azərbaycan məsciddir. Girək içəri. Çox qədim məsciddir. Divar işləmələri, minarələri. Bu bir suyu, komutan, bu İstanbulda Sultanahmet camisi var. Tikilisə onu oxşuyur. Belə dairə. Ay, dədəvə, nə gözəl yerlər olub. Bu çox qədim abidədir. İnşallah ki, tarixçilər bunu tarixi şeylə bir yerdə təbir eləyərlər. Gələcək nəsillərə də çatdırarlar ki, belə bir yerlərimiz olub. Burada ilk ayaq qoyanlardan biri də bizik. Buna görə də çox xoşbəxtik. Çox xoşbəxtik. Allahu Ekber, Allahu Ekber. Allahu Ekber, Allahu Ekber. Eşhedü en la ilahe illallah. Eşhedü en la ilahe illallah. Eşhedü enne Muhammeden Resulullah. Eşhedü enne Muhammeden Resulullah. Hayya alessalâh. Hayya alessalâh. Hayya alel felâh.